Əziz uşaqlar, bugünkü dərsimiz şəxsi vəzliklərdir. Baxırıq burada şəxsi vəzliklərinə. I, mən, you, sən, he, she, it, o. He, baxırıq, kişilər üçün istifadə olunur. She, qadınlar üçün istifadə olunur. It, cansız və əşyalar üçün istifadə olunur. Cəm formasına baxırıq burada. We, biz, you, siz, they, onlar. Yadımızda saxlayaq ki, şəxsi vəzliklərində bir dənə ayda istifadə olunacaq. I am. He-də, she-də, it-də istifadə olunacaq is. Qalanlarında, yerdə qalanlarda istifadə olunacaq are. We are. Burada da yenə are. Və burada da are. Deməli, onda olur. I am, mənəm. You are, sənsən, he, she, it, is, odur, we are, bizik, you are, sizsiniz, they are, onlardır. Şəxsi vəzliklərini tübüyə görə dəyişdik, yəni tübünün formalarını şəxsi vəzliklərini görə dəyişdik. Deməli, burada yenidən baxırıq, bir daha təkrar edirik. I, mən, you. He, she, it, o, he, kişilər üçün istifadə olunur, she, qadınlar üçün istifadə olunur, it, cansız və əşyalar üçün istifadə olunur. We, biz, you, siz, they, onlar. Burada tubinin formalarını şəxslərə görə, şəxs vəzliklərinə görə dəyişdik. Dedik, bir dənə birinci şəxsin təkkində am və üçüncü şəxsin təkkində is istifadə olunur, qalan şəxslərdə isə are istifadə olunur. I am, mənəm, you are, sənsən, he, she, it, is, odur, we are, bizik, you are, sizsiniz, they are, onlardırlar. Misal üçün deyirəm, I am a pupil, mən şagirdəm, you are a pupil, sən şagirdsən. He, she, is a pupil. O şagirddir. It's burada verə bilərik. It is a book. Bu kitabdır. We are pupils. Artıq we cəmdə olduğuna görə pupil sözünü cəmləyirik. Pupil. Şagird. Pupils. Şagirdlər. We are pupils. Biz şagirdlərik. You are pupils. Siz şagirdlərsiniz. They are pupils. Onlar şagirdlər dedilər. Good evening, Zeynep. How are you? I am fine, thank you. Zeynep, şəxsi vəzliklərini də görüm. I, you, she, he, it. We, you, they. Okay, good, well done. Zeynep, how are you today? Zeynep, tübünün şəxsi görə dəyişək. Mənəm. I am. Sənsən. You are. Odur. He is. She is. It is. Bizik. We. We are. Sizsiniz. You are. Onlardırlar. They are. Okay. Zeynep, how are you today? I'm fine, thank you. Zeynep, gəlin tübünü cümlələrdə işlədək. De görün, mən acam. I am hungry. Sən acsan. O acdır. He is hungry. It is hungry. Biz acıq. We are hungry. Siz acsınız. You are hungry. Onlar acdırlar. They are hungry. Okay.